Dayan! Dayan! Tutun onu! Tutun onu! Elim ayakım değmemiş dışarıdan! Kış! Başına şahlıq quşu qonub. Səni elə varlandırıram ki, Şahzadə xanım da heyranın olar. Əvəzində nə etməliyəm? Möcüzələr mağarası. Ver bura çırağı. Mənim əzəmətli hökmdarım, üç əmrini yerinə yetirməyə hazıram. Zarafat eləyirəm, ardına. Əcəb qızışdırdın məni. Hazırsan? İndi kim olduğumu sən anladacam. Şahzadə lazımdır, bacararsan? Nə demək istədiyini dəqiqləşdirməlisən. Şahzadə lazımdır? Lazımdır, sal gəldi. Bu da şahzadə. Yox. Hey, hani mənim sarayım? Mən səni zahirən şahzad eləmişəm. Amma daxilində heç nəyi dəyişməmişəm. Vaxtıdır. Dayan, burada əmr verən mənəm, düzdür? Ona görə də vaxtı mən deyəcəm. Məzələnirsən? Elə bilirdim, şahzadələr hara istəyir gedir. Bu şahzadəyə icazə verilmir. Mənə bel bağlayırsan? Your breath is just dead.